Salam, siz Lalə İsmailzadənin kanalındasınız. Demək, biz bugün tabellik əlaqəsi mövzusuna baxacağıq. Tabellik əlaqəsi mövzusuna ona görə qərar verdim ki, demək, müəllimlər görürəm ki, hansısa bir cümlədə, məsələn, bu cür cümlələrdə hansı tabellik əlaqəsində neçə dənə olduğunu tapmaq üçün buradan ora ox çəkir, oradan bura ox çəkir. Nə bilim, 50 yerdə ox çəkir. Vurma, bölmə, toplama, inteqral sistem tənisiniz, kosinus. Axırda bir səhv cavab tapırlar. Qərar verdim ki, özüm bildiyim asan bir üsulu, daha imtahan üçün daha sürətli bir üsulu sizinlə bölüşüm. Demək, əvvəlcə baxaq tabellik əlaqəsinə. Nə olan bir şeydir bu tabellik əlaqəsi? Tabellik əlaqəsinin bilirik ki, üç növ var: yanaşma, idarə, bir də uzlaşma əlaqəsi. Yanaşma əlaqəsi, bilirsiniz ki, hər hansı bir şəkilçisi olmur. Amma təyin və ya hansı bir cümlə üzvü arasında olur. Yer zərfi çıxmaq şərtində zərfliklərlə cümlə üzvü arasında olur və 50 bunun kimi qayda. Keçəri olmur, ancaq siz onun suallarını əzbərləyin. Yəni, necə, nə cür, hansı, neçə, nə qədər, neçənci, nə zaman. Bu sualları əzbərlədisə, bu sualdan neçə dənə görsəz, o qədər də cümlədə demək yanaşma əlaqəsi var. Ya da heç cümlə olmasın, adi söz birləşməsi olsun. Bu sualı gördüsə, demək orada yanaşma əlaqəsi var da, bitdi. Və deyim ki, bu suallar yanaşma əlaqəsinin asıl tərəfinə aid olur. Gəldik ikinci əlaqəmiz idarə əlaqəsidir. İdarə əlaqəsini bilirsiniz ki, hal şəkilçilərindən tapırıq. Cümlədə neçə dənə hal şəkilçisi varsa, demək o qədər də idarə əlaqəsi var. Aydın oldu da yəqin ki, bu məsələni çıxdıq. Keçdik uzlaşma əlaqəsinə. Uzlaşma əlaqəsi də ancaq üç yerdə olur. Bax, mübtədə xəbər arasında, ikinci növdə, bir də üçüncü növ təyini söz birləşmələrində. Cümlədə əgər bir dənə mübtəda xəbər gördünüzsə, demək bir dənə uzlaşma əlaqəsi var. İkinci növ gördünüz, deyəcəksiniz, a, ikinci uzlaşma əlaqəsini tapdım. Gördünüz cümlədə üçüncü növ də var. Bunlardan başqa üçüncü növ də var. Demək, a, siz artıq üçüncü uzlaşma əlaqəsini tapmısınız. İndi gəlin bunları, bu bildiklərimizi cümlənin üzərində tətbiq eləyək. Yəni, əsas bildinizdə nə yadınıza saxlayırsınız? Yanaşma əlaqəsində bu suallar olur: necə, nə cür, hansı, neçə, nə qədər, neçənci, nə zaman. İdarə əlaqəsini hal şəkilçisindən tapırıq. Uzlaşma əlaqəsi də cəmi üç yerdədir: mübtədə xəbər, ikinci növ, üçüncü növ. Baxaq görək indi bunu nə edirik? Birinci bunu təhlil edirik. Siz mənim videomdan da başqa videolara baxsanız, görəcəksiniz ki, sintaktik əlaqəni tapmaq üçün müəllimlər, təcrübəli müəllimlər təhlil edir, sonra tapır. Niyə? Birinci cümlə üzvləri arasında əlaqəni tapırıq. Sonra söz birləşmələri arasında əlaqəni tapırıq. Onda daha rahat olur. İndi gəlin baxaq. Nə etdi? Qoydu. Kim bağlamanı yerinə qoydu? Vüqar. Haraya qoydu? Yerinə. Nəyi? Bağlamanı. Hansı bağlamanı? Ağır bağlamanı. Demək, təhlil edəndən sonra indi gəlin burada tapaq. Birinci yanaşmadan başlayıram. Vacib deyil, siz də birinci yanaşmadan başlayasınız. Sadəcə, mənim yanaşma əlaqəsindən daha çox xoşum gəlir. Onu tapmaq mənim üçün daha rahatdır. Əvvəldən belə öyrəşmişəm, onun üçün bundan başlayıram. Görək, burada neçə dənə sual var. Necə? Bağlama. Başqa yoxdur ki, o sualdan yox. Demək, yanaşma əlaqəsindən bir dənədir. Baxaq, görək, neçə dənə hal şəkilçisi var. Bağlamanı təsirlik al, yerinə yönlük al. Demək, iki dənə də hal şəkilçisi oldu. Demək, neçə dənə idarə əlaqəsi var? İki dənə. İndi baxaq uzlaşmaya. Uzlaşma yadınızdadır, nə demişdik? Dedik ki, cəmi üç yerdədir. Mübtəda xəbər arasında, ikinci növ arasında, bir də üçüncü növün arasında. Baxaq, görək, mübtəda xəbərimiz var. Var. Deyək, bax, vüqar, bir də qoydu. İkinci növ, üçüncü növümüz yoxdur ki, yox. Demək, cəmi neçə dənə uzlaşma var? Bir dənə də uzlaşma var. Deneyimi necə? Demək, bax, bunu yadınıza saxlayırıq ki, yanaşmada şəkilçi yoxdur, ancaq bu suallar var. Necə, nə cür, hansı, neçə, nə qədər, neçənci, nə zaman. Bu sualları bilməklə, bu sualda neçə dənədirsə,
Cümləmdə demək o qədər də yanaşma əlaqəsi var. İndi gəlin ikinci cümləyə baxaq. Bu ikinci cümlə topludandı, əgər sizə tanış gəlsə. Nə edirdilər? İfa edirdilər. Yenə birinci təhlil edirəm. Cümlə üzvləri arasındakini tapandan sonra söz birləşmələri arasında sinaktik əlaqəni tapacağam. Kim, onlar, necə, şövqlə, nəyi, bahar nəğmələrini. İkinci növ olduğuna görə ayırmadan bir yerdə götürəm. Bahar görək burada necə, nə cür, bildiyimiz həmin suallara cavab verən neçə söz var və bir dənə cəmi söz var. Necə ifadə edirlər? Şövqlə. Demək, burada yanaşma əlaqəsindən bir dənədir. İdarə əlaqəsindən baxaq görək. Neçə dənə hal şəkilçimiz varsa, o qədər də idarə var. Bahar sözü qeyri-müəyyən yəlik halda, qeyri-müəyyən yəlik, nəğmələrinin nidə təsirlik halda. Cəmi iki dənə hal şəkilçimiz var. Başqa yoxdur ki, yox. Demək, burada neçə dənə idarə var? İki dənə idarə var. İndi baxaq uzlaşmaya. Və uzlaşma ya mübtədə xəbər arasında olurdu, ya ikinci növdə, ya da üçüncü növdə. Mübtədə xəbərimiz var, bir. İkinci, bir dənə də ikinci növümüz var, iki. Tapdıq, demək iki dənə də uzlaşma əlaqəsi var. Üçüncü cümləmizə baxaq. İstəsəniz, videonu pauzaya qoyub, üçüncü cümlənin özünüz əlaqələrini tapıb sonra mənim dediyimlə yoxlaya bilərsiniz. Gəlin, birinci yenə təhlil edək. Nə edərəm? İzlərəm. Kim? Mən? Nəyi? Ulduzları? Hansı ulduzları? Göydəki. Əslində, bu şeirdir. Mən sizə məsləhət görəm ki, şeirdə inversiya olur da, söz sırasının pozulması olur. Onu cümlədə söz sırasının pozulmasını bərpa eləyib, sonra təhlil edəsiniz. Beyninizdə yəni bərpa eləyin, sonra təhlil edin. Elə də daha rahat olur. Baxaq görək, burada neçədə nə? Necə, nə cür, hansı, neçə, nə qədər, neçənci, nə zaman? O sualı cavab verən söz var. Bax, bir dənə cəmi söz var. Necə? Hansı ulduzları? Göydəki. Demək, bir yanaşma. Nəyi izlərəm ulduzları? Təsirlik al. Demək, bir dənə təsirlik al. Demək, bir dənə idarə. Bir dənə də mübtəda xəbərimiz var. Demək, bir dənə də uzlaşma. Dördüncü cümlə biraz daha mürəkkəb cümlədir. Yenə məsələt bilirəm ki, pauzaya qoyub özünüz tapmağa çalışın və sonra mənim dediyimlə yoxlayın. Yenə birinci təhlillə başlayacaq. Nə edəcəklər? Çatacaqlar. Kim çatacaq? Əskərlərimiz. Haraya? Cəbhə xəttinə. Hansı cəbhə xəttinə? Qarşıdakı. Nə zaman? Bugün. Artıq sözünü təhlil eləmirik, çünki orada köməkçi nitq səsidir. Gəlin, baxaq, görək. Demək, yanaşmadan yenə başlayacağım. İstəyirsiniz, yanaşmadan başlamayaq, uzlaşmadan başlayaq. Sizə necə xoşdursa. Cümlədə neçə dənə mübtədə xəbər, ikinci növ, üçüncü növ var. Baxaq, bir dənə mübtədə xəbərimiz var. İkinci növ varmı? Var, deyək, ikinci növ. Demək, iki dənə uzlaşma. Keçdi, indi idarə əlaqəsinə baxaq. Yalnızda da nə deyirdik? Deyirdik, neçə dənə hal şəkilçisi varsa, o qədər də idarə əlaqəsi var. Bax, cəbhə xətti, cəbhə, qeyri-müəyyən yəlik hal, xəttinə yönlük hal. Demək, biri qeyri-müəyyən yəlik, biri də yönlük haldır. İki dənə halımız var. Başqa halımız yoxdur ki, yox. Demək, iki dənə də idarə əlaqəsi var. İndi yanaşmaya baxaq. Yanaşmanın suallarını xatırlayırıq. Necə, nə cür, hansı, neçə, nə qədər, neçənci, bir də nə zaman. Baxaq görək, bugün, nə zaman, hansı cəbhə xətti, qarşıdakı cəbhə xətti. Demək, iki dənə sualımız var, iki dənə də yanaşma var.